Dedim ben saçımı buradan idi da uzun idi. O kimyalar o saçımı tökəndə o qədər ağladım. Həqiqətən heç xəstəliyimə görə bəlkə o qədər pis olmadım. Amma saçımın elə tökülməyinə görə həqiqətən pis oldum. Məsələn, çox adam baxdı, güldü, hərə bir söz dedi. Bəlkə 2 ay mən hər gözü görmədim, çıxmadım utandığımdan sonra. Amma indi biraz bir biraz çıxır. Şey sevinirəm ki, azaz çıxır. Amma indi şuadan sonra təzədən ximya almalı olsam, yenə tökünəcək. Elza Məmmədova bir ildir ki, xərçəng xəstəliyindən əziyyət çəkir. Balaxanının qazı olmayan, şəraitsiz məhəlləsində yaşayan Elza dəmir yığaraq 4 uşağı ilə dolanmağa çalışır. Elə xəstəliyinə də imkansızlığın səbəb olduğunu deyir. Ağır kisələri qalxızmaq, dəmir-dümür daşımaq, kürəyində odun ocaq daşımaq hamısı ağır yüklərdir. Hamısını onlar elədir. İmkansızlıq. Nə qədər qadın xeyli ağır kisələr daşıyar, kürəyində odun ocaq daşıyar, hamısı zülüm çətin sitam çəkməkdir. Yenə əvvəl dəmir-dümür çox olanda yığırdıq, indi yox, indi olmur. Zülümlə gəzirsən, gərək nə qədər yer gəzirsən, hələ məsələn ki, bir kisə yığasın. Bir kisəni də heç olmaq eləyir eləmir. Axşam Allahım da olsun, düyü var idi, gətdim o düyünü süzdüm, heç çörəyimiz də yox idi. Nə də pul olmadı almağa. Gətirdim onu süzdüm, onu yedilər, yatdılar. Elza xəstəliyini müalicə etdirməyə gücünün çatmadığını deyir. Milli Onkologiya Mərkəzində müalicənin bahalığı və sığortanın keçməməsi vəziyyətini daha da çətinləşdirir. Yəni, orada sığorta da apardım mən, sığorta kağızı keçmədi, dedi burada sığorta kağızı keçmir. İndi də 2-3 gün olar sümi analizindən keçmişəm, 185 manat istədilər mən sümi analizindən. Getdim, yalvardım, yaxardım, düşmürdülər. Dedim ki, yox, onda keçə bilmirəm də, həqiqətən də yox, tapa bilmirdim pulu. İnanırsam, mən onlara verdiyim pul hamısı manat, nə bilim mən, xırda pulda elə yığmışdım. Neyse, yalvardıq, yaxardıq, dedim, onda çıxın baş həkimiyyana qoymadılar. Dedilər, yox, onda gəl 100 manat ödə, sonra keçinə. Axırı 100 manat ödədi, o sümiyan ağzından keçdi. İndi də şua almalıyım, şuadakı pul yoxdur. Orada soruşdum neçə adamdan, 2600 dedilər. Tam həkim hələ özü demədi 2600, yəni gətir. Yəni orada elə bir şuadan çıxanlar var idi, soruşurdum, dedi, burada şua 2600, yəni şua eyni şuadır, fərqi yoxdur. Elza xəstəliyi üçün pensiya da almır. Deyir ki, pensiya alsaydı, heç olmasa yenə dərmanını almağa pul tapılardı. Gələk, mən gedəm, dilənəm, dolanam, dəmirdən, dümürdən, tapam, alam, tapmayam, ala bilməyəcəm. Mən pensiyamı 2 dəfə atdıq, atqaz gəldi. Dünən getdim, dedim ki, bəs də mən pensiya atmışam, niyə atqaz gəlir, kəmisiyə çağırdılar, getdim. Dedi sənə, gələk, bu xəstəli əməliyyat olduğum gündən 6 ay keçə ki, sonra sənə pensiya düşəcək. Əslində, dərmanlarım poliklinikadan, ximiyadan gəlirəm, ondan sonra ağır kəsicilərim yədim, poliklinika pulsuz verməlidir də bunu, verilmir heç biri. Əslində, o pensiyam düzəlsə, onlar hamısı mənə oradan pulsuz verilər. Baxma, pensiyada düzələr iynəmə, dərmanıma, az pul dördə, indi yenə də uşağımın yeməyinə yenə də çatdıraram onu bir təhər. Milli Onkologiya Mərkəzinin baş həkimi Azad Kərimli yerli media açıqlamasında onkoloji xəstələrə bütün xidmətlərin pulsuz olduğunu bildirib. 2006-cı ildə qəbul edilən onkoloji yardım haqqında qanunun 4-cü maddəsinin 4.3-cü bəndində də hər bir Azərbaycan vətəndaşı olan onkoloji xəstənin tibbi yardımının dövlət büdcəsi hesabına həyata keçirildiyi qeyd edilib.